Martın 10-da saat 9 radələrində Bakı şəhəri Xətai rayonu Sabit Orucov küçəsi 28 ünvanında yerləşən çayxanada xadimə işləyən Baxşıyeva Mahiyyət Zeynqızının üzərində çoxsaylı kəsilmiş, deşilmiş xəsarətlərlə zorakılıq əlamətləri olan meydinin aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib və digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılmış ilkin araşdırmalarla zərər çəkmişin oğlu 1990-cı il təvəllüdlü Baxşıyev Zamin Afərin oğlunun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək Mahirə Baxşıyevanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Zamin Baxşıyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib, cinayətin predmeti olan bıçaq, həmçinin iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar müvafiq qaydada qablaşdırılaraq götürülüb. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir.